Azərbaycanlıların qurultayının Şuşada keçirilməsinin əhəmiyyəti barədə istəyirik. Bir balaca danışasınız. Dünya Azərbaycanlılarının qurultayı Ərməti Ulundər tərəfindən əsası qoyulmuşdur və 2001-ci ildə keçirilən ilk qurultay qarşımızda böyük bir strateji xətt qoydu. Və bugün də Şuşa şəhərində Dünya Azərbaycanlılarının qurultayının keçirilməsi məhz möhtərəm cənab prezidentin bilavasitə tapşırığı ilə və şəxsi iştirakı ilə düşünürəm ki, hər bir Azərbaycanlı üçün bir qürur mənbəyidir və qürur hissidir. Və bu qurultayın Şuşa şəhərində keçirilməsinin də böyük bir rəmzi mənası vardır. Xatırlatmaq istərdim ki, rəhmətli Ulu Öndər hətta birinci qurultayın keçirilməsi zamanı bu qeyd etmişdi ki, gün gələcək biz bu qurultayımızı Şuşa şəhərində, işğaldan azad olmuş digər şəhərlərimizə keçirəcək. Və bu gün də hasil oldu. Ümumiyyətlə 44 günlük vətən müharibəsində bizim diaspora fəallarımızın oynadığı rolu, onların öz ölkələrindəki fəaliyyəti, bu gün diaspora istiqamətində dövlətimizin siyasəti, diaspora təşkilatlarımızın daha da sıx birləşməsi və Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırılması və çalışdıqları, yaşadıqları ölkələrlə Azərbaycan arasında əlaqələrin qurulması çox mühüm əhəmiyyət kəsb edir. Ona görə də cənab prezident tərəfindən bugün proqram xarakterli, konseptual əsaslı geniş bir çıxış təqdim olundu və qarşımızda yeni tapşırıqlar qoyuldu və hesab edirik və düşünürük ki, aparılan müzakirələr əsnasında o cənab prezidentin qoyduğu tapşırıqlardan irəli gələn məsələlərin ətraflı müzakirəsi geniş bir yol xəritəsinin hazırlanması baxımından mühüm əhəmiyyət kəsb edəcək. İkinci bir məsələyə istəyirəm sizin münasibətiniz olsun. Sizin münasibətiniz çox vacib bir məsələdə. Dünya Azərbaycanlılarının beynəlxalq informasiya məkanına çıxmaq imkanlarını bunu necə qiymətləndirirsiniz? Biz nəzərə almalıyıq ki, ilk növbədə beynəlxalq informasiya məkanında təəssüf olsun ki, inhisarçılıq bir məsələləri var və beynəlxalq informasiya məkanı heç də ədalətli və obyektiv jurnalistika prinsipləri və informasiyaların bölüşməsi və paylanmaçılı parametrlər üzrə fəaliyyət göstərmir. Burada ölkəmizə qarşı çirkli kampaniyaların aparılması, Azərbaycan həqiqətlərinin boğulması və dünya informasiya məkanına çıxılmasının qarşısının alınması kimi tendensiyalar da vardır. Buna baxmayaraq, 44 günlük vətən müharibəsinin təcrübəsi də göstərdi ki, cənab prezidentin şəxsən dünyanın aparıcı media orqanları vasitəsilə Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə təqdim etməsi və cənab prezidentin tezislərini və təqdim etdiyi o əsas məqamları rəhbər tutaraq diaspora təşkilatlarımız tərəfindən aparılan təbliğat xüsusilə də sosial medianın gücündən istifadə edərək, onun yaratdığı imkanlardan istifadə edərək apardığı təbliğat işləri, həqiqətin təqdim olunması işləri çox təqdirə layiqdir. Amma yenə də qarşımızda böyük işlər durur. Gördüyümüz kimi MVN təbliğatı da dayanmır, erməni lobbisi də yenə də ölkəmizə qarşı yalanlar, iftiralar yağdırmaqda davam edir. Düşünürük ki, bugünkü qurultayımızda da əsas müzakirə olunacaq mövzulardan biri də bu olmalıdır. Çünki cənab prezident tərəfindən də bu istiqamətdə bizim qarşımızda yeni tapşırıqlar və vəzifələr qoyulur. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.